Ağcabədidə ümumi sahəsi 42 kvadrat metr olan iki otaqlı evdə yanğın olub. Fin tipli taxta konstruksiyalardan ibarət bir mərtəbəli evin 30 kvadrat metr sahəsi içərisindəki əşyalarla birgə yanıb. Alov yanğından mühafizə bölmələri tərəfindən söndürülüb, evin qalan hissəsi yanğından mühafizə olunub. Mən Ağdam Rəşifov, Valkənd sakiniyəm. 93-cü ildən burada qalırıq, burada yaşayırıq. Bugün saat 11 radələr olardı. Mənə məxsus bu taxtadan ibarət olan ev tamamilə yanıb, külə dönüb. Heç nə əldə olmadı, hər şey şuralar, salamatçılıqdan ümumilikdə 5-6 min ziyan deyək, hamısı getdi, nə vardı. İndi imkan olarsa köməkli olsun ki, bizə vəziyyətdən sahibəli qalmayaq.